Qədim Misir dövləti. Əziz abituriyentlər, müdavimlər və sertifikasiyaya hazırlaşan müəllimlər. Bu gündən etibarən ümumi tarixin mövzularının izahına başlayıram və ilk mövzumuz da Qədim Misir dövlətidir. Əvvəla başlayaq ki, Misir harda yerləşir? Misir Afrikanın şimal-şərqində yerləşir. Misiri tarix elminin atası Herodot Nilin töhfəsi adlandırır. Çünki dünyanın ən uzun çayı olan Nil çayı məhz Misir ərazisindən axır. Aralıq dənizinə tökülür. Misirlər isə Nili böyük çay adlandırırlar. Nil çayının deməli sahilindəki torpaqlar əkinə yararlı olduğu üçün Misirlilər öz vətənlərini qara torpaq adlandırırlar. Bundan başqa Misiri qızıllı ölkə və ehramlar, piramidalar ölkəsi də adlandırırlar. Qızıl Misirə Nubiyadan gəlir. Əslində Misirdə qızıl yox, dəlini bitkilər boldur. Lakin elə bu bolluğa görə də Misirlər öz vətənlərini, həmçinin başqaları Misiri qızıllı ölkə də adlandırır. Bundan başqa Misirdə Nil çayı bəzən daşırdı. Hər il, xüsusilə yaz yay aylarında daşırdı deyə, Nil çayı daşmasın deyə dam adlanan bəndlər tikilirdi. Hündürdə yerləşən tarlalara, deməli bağlara suyu qaldırmaq üçün istifadə olunan qurğu şaduf idi. Bundan başqa Misirlilər qonşu ölkələrlə əlaqələr qururdu. Bunun səbəbi xam mala olan ehtiyac idi. Misirlər yaxşı da təşkilatlana bilirdi. Təbii ki, Nil çayının daşqınlarının qarşısını almaq üçün, deməli, yeni idarə etmə sistemləri yaratmaq üçün təşkilatlanmaq da vacib idi. Misirdə 40-a qədər nom, Yunanca vilayət var idi. Eramızdan əvvəl 4-cü minilliyin ikinci yarısında Yuxarı Misir və Aşağı Misir yarandı. Eramızdan əvvəl 4-cü minilliyin sonunda Yuxarı Misir Aşağı Misirə qalib gəlib Vahid Misir dövlətini yaratdı. Deməli, Misirdə ilk müharibələr suvarma kanalları və otlaqlar uğrunda aparılırdı. Eramızdan əvvəl 4-cü minilliyin ikinci yarısından sonra isə Yuxarı Misir və Aşağı Misir vahid dövlət yaratmaq uğrunda mübarizə aparırdı. Afrikanın ən böyük səhrası Sahara səhrasıdır. Dünyada böyük buzlaşma dövrü yer kürəsində eramızdan əvvəl 13-cü minillikdə başa çatdı. Misirdə hökmdarları adlandırırlar Firon. Firon sözü əvvəllər ev saray mənasına gəlirdi. Fironun səlahiyyətlərinə daxildir. Ordunun baş komandanıdır. Ölkədəki bütün inşaat işləri onun adı ilə bağlıdır. Kahinlər onu Günəş oğlu adlandırırlar. İdarəçilikdə bütün səlahiyyətlər onun əlindədir. Qeyri-məhdud hakimiyyətə malikdir və işğal etdiyi əraziləri idarə etmək üçün canişinlər təyin edirdilər. Fironun ən yaxın köməkçisi ali məmur hesab edilən Çati idi. Çati dövlət xəzinəsinə, təsərrüfat həyatına, məhkəmə işlərinə və Firon dəftərxanasına baxırdı.